Sepahın quru qoşunlarının bacarıqlarının nümayiş etdirilməsi məqsədilə bugün qüdrətli İran süvari ilə hərbi təlimlərin əsas mərhələsi başlayıb. Söz gedən təlim Sepahın quru qoşunlarının Aşura qərargahı tərəfindən Ərdəbil və Şərqi Azərbaycan vilayətlərində keçirilir. Helikopterlərlə manevr və paraşüt əməliyyatları, gecə hücum əməliyyatları, helikopterlərlə döyüş əməliyyatları, döyüş və kamikadze dronları əməliyyatları, o cümlədən Araz çayı üzərində körpü salınması, əlaqə yollarının ələ keçirilməsi və nəzarət yüksəkliklərinin ələ keçirilməsi, hücum zamanı məhv edilməsi, adı çəkilən təlimin müxtəlif mərhələləri təşkil edilib. Bu haqda Sepah rəsmisi məlumat verib.